Avqustun 14-də 2 saylı Aslan Xidmət Mərkəzinin yerləşdiyi inzibati binada yanğın hadisəsi baş verib. Yanğın saat 11:12-də yanğın söndürənlər tərəfindən söndürülüb. Qeyd edək ki, Aslan Xidmət də Amayda fəaliyyət göstərir və yanğın onlardan bir mərtəbə yuxarıda baş verib. Aslan Xidmətdən bildirilib ki, onlara ziyan dəyməyib, işçilər binadan çıxarılıb və bu gün mərkəz fəaliyyət göstərməyəcək.